İran hakimiyyəti bölgədəki tarixi sərhədlərin və Ermənistana tranzit marşrutlarının dəyişdirilməsinin qəbul edilməzliyini bir daha bəyan edib. Axaraz xəbər verir ki, bu sözleri İran Prezident Administrasiyasının nümayəndəsi Məhəmməd Cəmşidi bildirib. O deyib ki, bu barədə mövqeyi Astanada səfərdə olan İran Prezidenti rəisi bir daha təkrarlayıb. Prezident rəisi bir daha təkrarlayıb ki, tarixi sərhədlərdə, regional geosiyasətdə və İran-Ermənistan tranzit marşrutlarında istənilən dəyişikliyə İran qəti şəkildə cavab verəcək. Tehran həmçinin istənilən bəhanə ilə Avropanın regionda hərbi iştirakına qarşıdır. Cəmşidi deyib ki, Qərb İran hakimiyyətini İran xalqının strateji maraqlarından yayındıra bilməz. Biz də təkrar edək ki, İran hakimiyyəti 30 illik işğal dövründə bir dəfə də olsun, Ermənistanın sərhədləri dəyişdirməsinə sərt etiraz etməyib. Hər zaman Ermənistanı müdafiə edib və Azərbaycanın işğala görə Ermənistana tətbiq etdiyi blokadanın nəticələrinə imkan verməyib. Ermənistanın bütün təminatını üzərinə götürüb. İranın İran-Ermənistan tranzit marşrutlarına güya hansısa təhlükə yaranacağı barədə sözləri isə cəfəngiyyatdan başqa bir şey deyil. Azərbaycanın qərb rayonları ilə Naxçıvanı birləşdirən dəhlizin İranın Ermənistana tranzit yoluna heç bir aidiyyatı yoxdur. Üstəlik İran bu yolla ən yaxşı halda 2 milyonluq Ermənistan bazarı əldə edirsə, Zəngəzur dəhlizi ilə 10 milyonları özündə birləşdirən bazara çıxış əldə edə bilər. Ermənistan yolu İranı dünya ilə də birləşdirmir. Çünki dalandı. Ermənistandan şimala çıxış yalnız yuxarı Lars yoludur ki, o yolun vəziyyəti də hər kəsə bəllidir. İlin 9 ayı oradan keçmək müşkülə çevrilir. İran sadəcə olaraq Azərbaycanın güclənməsinə qarşı çıxır və 44 günlük savaşda ordusunu Azərbaycan əskərinin qarşısına çıxardıb. Güya sərhəd pozulub bəhanəsi ilə bir sutka müzakirə aparmaqla erməniləri xilas etdiyi kimi, indi də Ermənistanın Azərbaycanla danışıqları pozması, 10 noyabr bəyanatını ayaqlar altına atması üçün açıq şəkildə İravanı körüklüyür. Həmçinin Zəngəzir yolunun İrana heç bir aidiyyatı yoxdur. Bu, İranın başqa dövlətin daxili işlərinə burnunu soxması deməkdir. Üstəlik, Ermənistanı ayaqda saxlamaq üçün minsifətə dolan İran, İravanın mülki missiya adıyla sərhədə Avropa Birliyi güclərini daşıdığının fərqində olsa da, buna adını çəkərək cavab verməyə cəsarəti və layaqəti çatmır. Regiona Avropa güclərini soxan Ermənistana qarşı bəyanat verməyən İran, əksinə, Azərbaycanın regional iqtisadi layihələrini ləngitməyə çalışır. İran, Azərbaycana qarşı və ermənipərəst siyasətini artıq açıq müstəviyə keçirib.